danışır Bakı. Sabahınız xeyir olsun, hörmətli dinləyicilər. Son xəbərlərə qulaq asın. Azərbaycan SSR-də kənd təsərrüfatı istehsalını daha da intensivləşdirmək tədbirləri haqqında Solikafi MK-nın və SSR-in Nazirlər Sovetinin qərarı Respublikamızda son illər tikinti abadlı işlərini xeyri genişləndirməyə imkan vermişdir. Bu mühüm qərarın həyata keçirilməsi sayəsində Respublikamız misilsiz inkişaf yoluna qədəm qoymuşdur. Qarşıda daha böyük həcmdə görüləcək işlər durur. Həmin vəzifələrin öhdəsindən layiqincə gəlmək üçün son illər ölkə miqyasında toplanmış zəngin təcrübədən işgüzar üçəsində... Salam qonşu. Xeyirli, hələ bitərsən. Uşaqlar hələ gəlməyib. Bugün beş dersleri var axı.
Ve simenti niye getirmeyipler? Ne bileyim? Ben Nahem'de tanıyordum. Damdan yıkılıp belini sındırıp ölümcüldü. Ne işitmişim? Kişinin üstüne Bakı'dan hekim çağırdılar. Profesördü. Familiyası da Cəfərzadədir. Müdürün hanı? Senden değil ha? Lalsan? Niye dinmirsen? Bırakmışık bunları başlı başına. Ele müdürün de bel işçisi olar. Bayaktan zeng geliyorum, telefonu götürmür. Sen de söz kanan okşamırsan. Mermer nömrəni hazırla. Akşam özüm geleceğim. Cemaat necə sən deyilə? Gəl növbə tut, pulu ver, yüreğin nə qıdı istəyir, çim. Ha, gözlərini sil, məni yaxşı tanı. Heç bilirsən mən hard işləyirəm, ha? Sən özənin başına bir oyun açaram ki, sən bu kaçıqardakı hünərə bir bax. Kişi bırak beni, gel olursan gel sen! Bırak. Gel bırak, bırak beni! Bırak boğuluna! Kes seni! El çek, bırak atarım beni! Atarım seni ocağa, yandırarım! Gel başına, aman güzel etmez! Hesli, ne yapsınsa bu uşağın yakasından! Ben uşaq değilim, eyb yoktur! Gel gidelim, kim yakın sen onu göre hesablaşırsın, gel! Cevabımı veririm! Dayan, dayan! Seni buralara hasret koyacağım! Bir ağıllı işçimiz vardı. Onun da başına diyesen hava geldi. Nömrelere istisi gitmir. Haberin var. Cemaat tirtiresin hamamda. Sen de başlamışsan kuryerle dava dalaşın. Çerkez dayı, benim bir saatlik işim var. Burada kalarsan. Başı bəsdi, uşağdı. El çek ondan. Yok, başka yere gidirəm. Ben seni böyle kinli bilmezdim. Cehennem ol, çık git. La bir saat de yok, bir illiye çık git. Allah sizi görsün. İmanım itin olsun. Hamımızın emrini verip atacağım çöle. Müdür de özüm olacağım. Kasir de özüm olacağım. Kaçıgar da sürgeçi de. Thank you.
sen koca keşfedilmiş yok. Senin damda ne işin? Söz eşidirdi, değirdi. Bir gün işsiz bir kalsın ölerim. Bir dakika sakin olun, bir dakika sakin olun. Bu da. Bak bu da onun hatırı. Kadın alınmaydı. Yaşı sakin ol. Rezil etme. Açığın dedemin vəziyyəti nətərdi. Ekim başına durmayın. Sən Allah, nəslimizi başsız qoyma. Narahat olun, kömək eləyin doktor, ümidimiz sizədir. Biz əlimizdən gələni elədik. Görün Allah ümidimiz. Köməyin olsun. Mənə elə gəlir ki, hər şey yaxşı olacaq. Şükür. Hər şey Allahın əlindədir. Yaxşı olar inşallah. Amin ay Allah. Abala, kim istəyirsən? Mən səninlə deyil, hə? Həstəxananı döndəriblər bazara. Keyfi istəyən girir çıxır, laf ağ eləyiblər. Xəlil. Salam Xəlil. Neçə il yattın orada? Ne kadar vermiştiler o kadar. Xəlil, senden niye ses səmir çıkmırdı? Mektublarıma da cevap yazmırdı. Şimdi yenəcən kendimize geçmişsin ha? Allah hər ikisinə rəhmət eləsin. Gülxar xalanı da, əmmi də yan-yana bastırdıq. Şəhərdən mərmər başdaşı da yondurub aparmışam. Seydə səni çox gözlədi. Sorağın gəlmədi, axırda öz əmsi oğluna getdi. Dörd uşağı var indi.
Təlil, bu qazın açarı haçan düzələcək? Gəl bunu yandır da. Bəhanə düşüb əlinə. Əşi. Stansiyadaydım, maaşımı aldım, gəldik. Yaxşı cümlesin qaşqabağını sallama. Yoxsa qonaq elə bilər ki, onun gəlişinə darılırıq. Toyğu öyüd. Ay Behmen qardaş, bu xəl məni çərədib öldürəcək. Adam da əzizini belə qarşılayar. Əziyyət verirəm, teybə bacı. Bu nə sözdür, xoşdur. Həmşi siz gələsiz. Sağ olun. Özü yat kimi apar mənim oğlum. İşin gücün necədir, Bəhmən? Sağlığıma dolanışığım pis deyil. Travmatologiya klinikasında baş cərrahım. İnstituda dərs deyirəm. Kafedram var. Arvadım musiqi müəlliməsidir. Elmi rəhbərimin qızıdır. Kızım üçüncü sınıfta okuyor. Hele əlavə İngiliz dili kursuna gelir. Nenesine İngiliz dili öğretir. Çekirsen. Oğlum burada değil. Geçen yıl mektebi kurtarandan sonra gönderdim Varonaca kaynımın yanına. Hələli əskərliyidən canını qutarmışam. Orada universitetdə hüquq fakültəsində oxuyur. Vəziyyət düzəlməyincə qoymayacağım qayıtsın. Düzünə qalsa xərcim az deyil. Onu da deyim ki, xəstələrin əlinə baxmaqdan heç xoşum gəlməyib. Ona görə də imkan düşən kimi binamızın birinci mərtəbəsini götürüb dükkan açdım. İndi deyirlər, market. Kəndimizin adını da qoydum ora. Bəs sən necə dolanırsan? Mən? Görürsən də. Qəsəbə hamamında ocaqçı işləyirəm. İki oğlum var. İndi məktəbdədirlər. Stansiyada da qarolçuyam. Bir gün işdə, iki gün evdə. 5-10 dənə toğcam var. Bir dənə də qoyunum. Amma bugün sabah ballamalıdır, yoxsa kəsərdim sənə üçün. Yo, yo, günahdır, Xəlil. Belə də. Bəs niyə demirsən ki, neçə vaxtı evi tiki qutara bilmirik? Bəhmən qardaş, belə deyiş ola. Yenə başladı. İşinlə məşğul ol. İki körpə uşağı üstümə atıb, getmişdik Qarabağa, könüllü müharibəyə. Mehmanində kontuziya aldı. Bir gündə gətirmişdilər üstümə ki, Allahın uşaqlara yazığı gəldi. Ay qız, qonağın başını ağrıtma. Hə, onu deyirdim axı. Xəlil ikinci qrup əlildi. Pensiyada kəsiblər, amma ala bilmir, gələ, get-gələ salıblar. Axırda idarədə biri şirini istəyib, götürüb tabletkanı vurub onun başına. Tutub basmışdılar dama. Bilmirəm, nəsirdir, mənə demir. Nəsə köhnə işlərini də yadına salmışdılar. Yaxşı ki, komandiri ilə döyüş dostlarını tapdım. Sağ olsunlar, gəlib buraxdırdılar. Bəhmən qardaş, deyirəm, bəlkə onun pensiyasına siz bir əncəm çəkərsiniz. Nə qədər olsa hürmətli adamsınız, Bakıdan gəlmişsiniz. Vallah, birindən yığılıb qalan pulu alsaq, heç olmasa biraz dirilərik. Teybə bacı, bu işə mütləq əncəm çəkərəm, arxayın olun.
Yüreğimi boşalttım. İndiki taş ötüşür. Neynemsen mektepte? Neçe almışsan dersten? Beş! Beş almışsan? Ay berekallah! Özüz yakışa parını, emmimiz gelip. Gözümü kim gördü be? Hiç de aval emşe! Yakışı, kendin salamlaşın, kendin salamlaşın! Salam! Salam! Ay Allah saklasın! Gelin bura! Gelin eminin yanına! Gidin, gidin! Ay maşallah! Adın nedir? Aziz. Aziz? Senin adın? Ferruh. Aziz? Ha? Emiye bir şehir de görüm. Ben deyim mi? Ha, de. Ayağa dur Azerbaycan! Bunu bize zaman değil, mezarından baş kaldıran baban değil. Ner oğlu ner seninleyem, seninleyem silah tutan, tünür tutan yaba tutan, töşek tutan nişanlı el seninleyem. Seninleyem kız atası, hanı neren hanı sesin, hanı andın, hanı neren. Dalı yadımdan çıktı. Ara gedirsen ay gemi. Uzaklara, uzaklara mektup yazsam verersen mi? Balıklara, balıklara yosunları derersen mi? Yosun köne körersen mi? Uşaklara, uşaklara. Aferin, ha siz de ağıllı uşaklarsınız. Aferin. Şimdi görün emi size ne verecek? Bəhmən. Sen benim canım işin olmasın. Tut, tut, tut. Ay sağ ol, bu da senin. Berekallah. Ay Bəhmən kardeş, yaman xəcalət verirsiniz. Allah ballarınızı saxlasın. Görün bunlar sizin uşaqlarınızın toyunda nə vur çatdasını eləyəcəklər? İnşallah Teybə bacı. Allah heç kəsi kimsəsiz eləməsin. Bizim de sizden başka kimimiz var ki? Cəfərzade, görüş otağına. Geç. Gelin. Yaxşı. Zarıma. Bəsli qutar. Necəsən, Xəlil? Darıxma, Xəlil. Ürəyimə damıb ki, buradan sən tez çıxacaqsan. Görərsən, üzümüzə gələn bayramların birində hökumət hamınıza amnistiya verəcək. Hər il belə olur. Bakıya getirildiğini bu yakınlarda işittim. Geldim, görüş vermediler. Dediler pazar günü gelersen. Niye zahmet çekersen? Otur derslerini oku. Ne danışırsan, icazı verseler ben buraya günde gelirim. Niye bu kadar iş kestiler sana? 8 yıl çok değil. 8 gün de çoktu. Bəs vəkil kömək eləmədi. Axəmim kineyi satıp pulunu ona vermişti. İki süt veren heyvanı satınca sen heyvan.
Yazık vekil, deriden kabıktan çıktı. Ama... Heyif ki önünü diriltmeye gücü çatmadı. Sen özüne yakışı bak. Eşittin Halil. Bilirim, burası istirahat evi değil. Öz kaygıma özüm kalacağım. Zembildeki tendir çöreğiydi. Biraz kalbasa, şor, alma, senin hoşladığın kavrulmuş şabalıt. Lazım değil. Kağıt sorbadaki kulağlı papağdı. Yun köyüne de almışam. Ay seni hoş gördük. Ay seni hoş gelmişsin. Şerkez dayı benim müdürümdü. Aa. Buyurun. Buyurun, buyurun. Müdür diyende... Müdür diyende ki ne müdür? Biz Halil'le bir evli kimiyik. Ben onu oğlumdan ayırmıram. Öyle de öl Halil bala. Öyle de Şerkez dayı. Çok sağ ol. Ama hem de müdürümsün ahı. Rehberimdi. İmanım için olsun. Özümü rehber hesap eliyiremse. Kızım, dayına bir istekan çay süz. Belki kırışığım açılar. Ben ölmemişim ki müdür. Özüm kulluk eleyeceğim sana. Bir de çay haçandan kırışık açan olup. Tut arağının yanında. Reddile arağı yayına, reddile. İmanım için olsun. Düşende. Ay değil de bir defa 100 gram içirem. Bir gram artık olsa... Ödüm ağzıma gelir. Ha, ne ses gülü salmışsın orada? Görmüş böyle sohbet edilir. Bağışla doktor. O geldiğin yerlerde ne var ne yok? Hay profesör. Salamatlıktı, sağ ol. Şükür, şükür. Cemaat danışır ki... Bağışlayın bir dakika. Alo. Bəli, salam. Mən onu oxuyub fikrimi bildirmişəm də. Ha. Necə? Yo, hər şey yaxşıdır. Birinci günə elmi şuranı təyin eləyin. Aha. Oldu. Sağ ol. Bağışlayın. Eybi yoxdur. Onu deyirəm, axay profesör. Cəmaat danışırdı ki, Həmid kişi indi ölər, birazdan ölər. Amma sən gələndən sonra... Danışırlar ki, yönü bəllikdir. Hay profesör, axı sən bu Həmid kişiyə nə dava dərman elədin? Həmidin bel sümüyü zədələnmişdi. Odur ki, belində operasiya yapardıq, sonra da korset giyindirdik. Ona olan şeydi, hay profesör. Korset. Gipsdən kostüm. Ha. Ölmedik, Həmid kişinin sementten kostüm giyinen gününü de gördük. Siz Allah bağışlayın, biraz tələm-tələsik oldu. Fəh. Akşama ne istəsiniz pişirelim? Koreylerin şahı da özde tohuflu. Vallahi ne şeydi ki bizim evde pişmir. Yoldaşımın uşaqlıqda yanında toyuq kəsiblər. Bilmirəm, qorxub ya ne desə. İndiyəcən nə toyuq əti yiyir, nə də pişirir. Yaxşıdır, yaxşıdır. Bəsdi, bəsdi. Rəhmən. Xoş gəlmişsən. Sağ ol, sağ ol. Sağ ol. Getdik. Bir iki kəlmə söz demək istəyirəm, profesor. Buyurun. Mən çox şadam ki, sənlə bir süfrənin qırağında duz çörək kəsirəm. Bax, ona görə ki, sən bizim xəstələrə şəfa verirsən. Sonra da ki, sən bizim Xəllin əmisi oğlusan. Profesor, yetimçilik görmüşəm.
əskərlik çəkmişəm. Cürbəcür vəzifələrdə işləmişəm. İndi də hamam müdürüyəm. Düzdür, sən deyən elə savadım da yoxdur, amma bacarığım var. İşdən qorxmuram. Bax, bu əllərimin sayəsində ailəmin ruzusunu qazanmışam. Çox danışıb baş beyninizi aparmıram ki, professor. Yox, xoşdur, buyurun. Dediyim nədir? Dediyim odur ki, işin pisi yaxşısı yoxdur. Adam harada işləyir işləsin, gərək öz sənətini beş barmağı kimi bilə. Bax, Xəlil qaçıqardır. Amma necə qaçıqardır? İmanım itin olsun. Bu rayonun dörd tərəfini çırağla gəzəsən, onun kimi qaçıqar tapmazsın. Qonaq istəmirsiniz, yoldaş Cəfərzadə. Ay, xoş gəlmişsiniz, Çərkəz dayı. Keçin, keçin içəri. Gözlədik gəlmədin. Cəmilə xalan sənin üçün kələm dolması göndərir. Nə əziyyət çəkirdiniz? Valla, xəcalət verirsiniz sana. Nə xəcalət? Nuş olsun. Əyləş. Xəlil Cəfərzadə. Xəlil Cəfərzadə. Adın yaxşıdır. Əsil Kaçıqar adıdır. Amma familim məni qorxudur. Kaçıqarın da famili Zadə ola. Sabah bir komissiya gəldi. Onda onlara mən nə cavab verəcəm, hə? Zadə deyəndə adamın gözünün qabağına Profesör, nə bilim, şair, artist gəlir. Amma öz aramızdır. Loğalığından da qalmırsan, ha. Həmişə eyni sigaret çəkirsən. Ayrı sigaret sinəmə düşmür, Çərkəz dayı. Həm də gərək zadə, zadəliyimi nəyəsə doğruldam ya, yox. Hə, bəsdir, yaxşı, bəsdir. Tütünlə, təmbəki ilə kişilik bilinsəydi, onda gədə-güdələr gərək hamısı gümüşü qəlyan çəkəydilər. Sənin ilə can cəsədvə yaraşır sigaret sümürmək. Özü və yazığın yazın. Tərqiz getsin. Tərqizə bilmirəm, Çərkəzdə. Əşi, cəhənnəmə tərqiz, lap qora tərqiz. Sən öz xeyrimi bilən adam deyilsən. Hər nə vaxta qədər tiyan altında yatacaqsan. Əsləyiniyim. Bu niyə göstərmir? İçinin lampası yanıb. Qapbacamız zəhərlənən o qızə göz qoymuşam. Qonşumuz Qəmərin qızını deyirəm. Teybəni. Bax, bu boydalıqdan gözümüzün qabağında böyük. Ağlı kəmallı, abırra həyalı, təmizkar qızdır. Özü də fikir vermişəm, altdan-altdan sənə yaman baxır. Amma öz aramızdır. Sən də onu görəndə rəngin dəyişir. Hələ mənim evlənmə fikrim yoxdur. Cəhənnəmə evlən, qoru evlən. Çox lazımmış mənə sənin evlənməyin. Mən nə vaxtacam pal-paltarı, özün yuyacaqsan. Hə? Səndən nə gizlədim? Elə pul da yoxdur məndə. Biraz zayon var. Hələlik daş almağa çatar. Sonrasında yavaş-yavaş düzəldərik. Kənd sovetinə gedərəm. Sənin üçün bir məhlə yer götürərik.
şeşitti. Bu şey. Bu da. Çoktan uzak şeştiysen. Çoktan. Sabah başıya kaydırım. İstirem sana da özümden aparım. Helali dükkanda işleyersen, sonra maya düzeldip sana da bir dükkan açarık. Ha? Eş bu yaşında ne dükkan ne alır? Gel orada işlerim kör yerim. Hem oğlu, zamana pisti. Hiç kese inam yoktu. Sen orada ele işçilerin başı üstünde olsan benim besimdi. Sana bir münasip ev tapan kimi, Teybe bacıyla uşağları da götürüp gelersen şehre. Helali ile dükkanda kalarsan. Orada her şerait var. Hı? Ne bileyim valla. Tahsil eyleme kardeş. Ceferzadeler ailesinde iki baş papağlı kalıp. Hiç bilmirem. Nece diyeyim ki incimiyesen. Sen hara kaçıgarlık hara. Ben senin üreği ve beledem. Ya da gelir nece şehirler yazardın. Gel Erzen'i yazak. Ne Erzen? İşten çıkmak var hele. Sabah meseleni halledeyerek. Sonra bir baş Bakı'ya. İnanmıram beni. Öyle böyle bıraksın. Çerkez daha inceci. Onları ben yoluna koyarım. La bile icra hakimiyetine giderim. Yarım saatte emrini verdiririm. Hı. Ne diyeyim? Ana o bıçağı ver bana. Bıçağı neymiş? Bunu düzeldirem. Buradan tut. İti diğerleri kesersin. Küçüğe çıkmıyorsun ha. Bugünü de gördük. Doktorumuz da var. Allah hoşbaxt eləsin. İçin. Soyutma. Kardeş oğlu. Şşt.
çoktu bala. Yok ayemi. Sizin yaşınız için təzyiqiniz çok da yukarı değil. Bəs onda bala, niye mənceciler bile psikiyatram ha? Bu zəhrimar öskürək de bu yandan nəfəsimi kəsir. Bu zəhrimarı ata bilmirəm. Bilmirəm de. Bəhmən, yaman çok çay içirəm. Şeker olmaya. Yok ayemi. Bence korkulu bir şey yoktu. Derman yazarım, rahat yatarsan. O ki kaldı diyabete, arkayınlık için analiz vererek. Hadi. Sağ ol kardeş oğlu. Deyirəm, okumak yaxşı şeydi, kəlləsi olana. Yoxsa her yerinden duran kaçır insta. Diplom olandan sonra da kalırlar şehirde. Bəs bu torpağı kim əkəcək, kim becerecek? Ne deyim? Belə geçsə bu işlerin axırı heç də yaxşı olmayacaq. İndi gəlirik. Şehirde ne var ne yok? Sağ ol, salamatlıqdır. Dersler yaxşı gedir. Dersdir de. Əskerlikdən görə çandı qaydımsan. Gəlib səni görə bilməmişəm. Dersler bir sənə qədərdir. Bütün günü gəh şəhərin başındakı poliklinikaya qaçıram. Gəh da o başındakı dispanserə. Bir də ki, iki gündən bir gecələr xəstəxanada növbətçi sanitar işləyirəm. İstəmirəm də, əmim çox xərcə düşsün. Bəs üstə girmirsən, hə? İndən belə hara girirəm, daha bu ildən keçdi. İnşallah hazırlaşıb, gələnin sənədlərimi verəcəm inşaat üstünə. Diyabiyə. Allah qoysa. Evi də gördün də. Özün tikmişsən, hə? Özüm tikmişəm. Bir iki xırda para iş qalıb, o da ki... Payızdan nişan aparacaqlar. Yox, hə? Hə, heç olmasa bir iki gün niyə gələrsən? Mütləqi, mütləq. Akşamınız xeyir. Akşamı xeyir. Her vaxtınız xeyir. Götürün yiyin. Sigaretimden olar. Ay sağ ol. Sağ ol. Ya bu kişi de beni bezdirir be. Ne olur ki? He ne olacak be? Bu kendini hiç kurtarmaz ha. Ora kaç, bura kaç. Bu işi gör, o işi gör. Neyi gözləyirsən Xəlil? Bayaqdan elə fikirləşirsən. Gəl ərzanı yaz qutar da. Peyvə bacı, zəhmət olmasa kağız qələm verin. Ha bu dəqiqə. Eğer tapabilsem. Bu uşaqların elinde ne kağıt tapmak olur ne de gelen. Sağ olun. Bakı'ya köçürür. Orada ne etimiz lazım? Neyinecek orada? Cemaat neyinir bizde onunla? Cemaat vağzalda şor satır, göy satır, ne bileyim ne satır. Peyvə bacı, şor nedir, göy nedir? Biz her şeyi götür qoy eləmişik. Bakıya köçməyiniz vacibdir. Sakit ol. Keçin içeri. Korkmayın doktor.
Yaxşı gəlin. Kes səsini çərdəymiş. Rədd ol. Hoş gəlmişsiniz doktor. Salam. Əyləşin. Bir dən çay. Yox. İndi gedirik. Balam. İtiyiz az qala məni parçalamışdı. Hə, xallı tanımadığı adamı əyətə buraxmır. Hələ bəxtin gətirib, sən yaxşı qutarmısan. Həyətə oğrunu qulduru buraxmasın da. Mən yəni çalıb çapana oxşayıram. Hə, doktor Cəfərzadə? Hə, doktor. Sizin xahişinizi də yerinə yetirmişəm. Nə xahiş? Ova getməkdir. Ov? Nə ov? Tüfəkdə tapdırmışam. Özü də qoşa lülə. Tüfəyi nədir? Professor, səhər özünüz demədiniz ki, şəhərdən gələn adama bir saatlıq ov milyona dəyər? Ağlım kəsmir ki, belə havada rastımıza ov çıxa. Havaya nə olub ki? Əsl ov havasıdır. Bir də ki, professor, siz məni nə hesab edirsiniz? Sizin kimi hörmətli qonağı quru çölə apararam. Qoruğa gedəcək. Qoruğa, müdürü bacanağımdır. Ov deyəndə ki... Sən nə rahat olma. Həm oğlunun başından bir tük də əskik olmayacaq. İstəyirsən, sən də qoşul bizə. Mən ov planımı çoxdan doldurmuşum. Bir də ki... Mən toya getməliyəm. Oh, indi sən toya getməsən, dünya dağılacaq. Gedək. Axşam gələcəm. Sağ ol, bacı. Gedirsiniz, heç yaxşı olmadı. Yox, hər şey qaydasındadır. Sağollaşmıram, axşam görüşərik. Gözləyəcək sizi. Mütləq gələrsiz, ha. Gəzirik. Rastımıza heç nə çıxmıyor. Əşi, bizdən olsa olmaz. Gəlin qayda evə. Sən nələ bütün günü nəs gətirirsən? Allahın dılğır doğuşan da çıxmır qabağımıza. Sən nəyirsən? Olan qalan heyvanlar da səsküydən qorxub özlərini soxucaqla dəlmə deşiyə. Valla, sən bizdə ürək göbək qoymadın. Yaxşı gəlin, gedək. Thank you.
He, gelin gidelim o ağacın altında oturalım. Hem çöreğimizi ye, hem de biraz dinceley. Vay! Sonra da deyirler, estağfurullah, Allah yok. Ve şunda bu karpuzlar, hardan gelip kondu bu ağacın altına? Ha? Konuşu kendim bu taraflarda bostanları var axı. Bayağı buradan bir araba geçirdi. Ha. Ha. Yakin kişinin bu hissi doğa çıkmış. Üç avaraya yazığı geldi. Ona göre karpuzları koyup şu suzluğumuzu yatırak. Bu da bir nevi ihsandı da. Hay Allah onun ölenlerine rahmet etsin. Allah kabul etsin. Allah rahmet etsin. Allah kabul etsin. Her kısmet. Ey nesker. Tüfenci Salaşak'ın, oturun yerinizde. Bilmirsiniz ki el arasında değiller, durunanı vurmak günahdır. Bu olmadı ki. Karpuz kestim yiyen yok, vallah derdim bilen yok. Karpuz kestim yiyen yok, vallah derdim bilen yok. Ben yarımla barıştım, gönlün aydın diyen yok durunam. Sen aralarda durunam. Ben buralarda durmam. Gedelisen esmer yarım gelsin üstte durma. Yaralı durma, yaralı durma. Dilber dilin daramı yoktur gönül aramı. Dilber dilin daramı yoktur gönül aramı. Sanki tabip değildin necin astın yaramı durma. Ben buralarda durma. Gedelisen esmer yarım. Yar durmam, yar durmam. Karpuz kestim bal kimi, dinimledim nar kimi. Karpuz kestim bal kimi, dinimledim nar kimi. Gördüm yarın ellerini. Deyirəm, abə mən, şəhərdə kəndimiz üçün heç narxı beləmirsən. Təzə-təzə yaman qərib şeydir. Kəndimiz tez-tez yuxuma girirdi. İndi öyrəşmişəm. Yəqin indi şəhərsiz yaşaya bilmərəm. Şəhər həyatı ayrı aləm deyə. Bəsdir də, dəng olduq ki. Yaşma Tağı! Mehmet! Tağı! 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 Eştirsen beni Tağı! Korkma! Korkma Tağı! Biraz döz! Döz Tağı! Mehmet! Tağı! Barmağım! Barmağım tetiğe tokundu! Vallahi gafilden açıldı! Ay Allah! Hiç bilmedi ben necik oldu! Gel kömeyle! Mehmet! Parmağım, parmağım tetiğe dokundu, parmağım! Allah, ay Allah bu ne işti? Kurban olum, ölme Tağı! Kurban olum Tağı! Tağı! Ya şimdi ben ne yiyeceğim? Ne
5. kursa da tedavi kesmişim. 2 güne de hastanede praktikam başlıyor. Halil! Ay Halil! Koy ben gedim de ha Halil! Bu işte benim adım olmasın, kurban olun Halil! İncime Halil! İncime, kurban olun, incime Halil! Halil, ben burada olmamışım! Ben bu karama göre gelmemişim Halil! Diyersen ki, eşidirsen tüfengi onun özelinde asılıp! Eşidirsen Halil, diyersen ki tüfengi onun özelinde asılıp! Yakşı, eşittin Halil! He? Halil! Halil! Ay Halil! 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 Kurban olum Sofa Hamit Bey, çömeyle bana. Taksirim yoktu akı benim, çömeyle. Vallahi taksirim yoktu, inan da, inan da bana. Allah hakkı, bak, Allah hakkı. Düş aşağı. Gel bir hava değiş. Evet. Dede. Dede, vallahi benim... Dede, vallahi benim bir günahım yoktu. Bilirsen nece oldu, ben... Bilirim. Bilirim. Behmen bana her şeyi danıştı. Dedi, tüfenç senin elinde açılır. Yok dede, yalan değil. Kur'an hakkı yalan değil. Emmin kabrinin anında olsun, benim elimde hiç tüfenç olmuyor. Gülle benim elimde açılıp sonunda, Behmen beni niye o çölde koyup kaçtı, ha? Yakşı. İndi sen de ki tüfenç Behmen'in elinde açılıp... Behmen de desin ki yok Halil'in. İçinizi de tutup basınlar da ama. Bunu istiyorsunuz. Sen Behmen adını çekme. İmkan verin görek. Ne edirik de? Halil! Halil gel de.
Hadi Cəfərzadə. Onu bölürsən. Sən bir ola bax. Əlbəttə öləcək. Canıb adamıdır. Canı çıxacaq bu şaxta da. Başla. Səni Yaltaya göndərə bilməyəcəyəm. Amma bəlkə burada danışıb ocaqda düzəldə bildim. Məni şəhərə aparmaq istəyənə bax. Olmayan vicdanıva tükürüm sənin. Əclaf. Heç nə buna dərs olmayıb. Yenə ova getmək istəyir. Əclaf. Gör, haçardı içmirdin, ay Xəlil. Əclaf. İçməsəydi nə olardı, dünya dağlardı. Xəlil. Ay Xəlil. Həkimin dediklərini yadına sal. Özünə yazığın gəlsin. Özünə yazığın gəlmişsə uşaqlara yazığın gəlsin. Xəlil. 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 Sənə bir şey olsa biz nəyəcəyik? Xəlil. Toya gedirsən? Hə. Bəlkə plaşını giyəsən, deyəsən yağış yağacaq. Əşi, burdan buradır. Axşama ərişdə pişirəmi? Gör, nə fırlanır? Hələ külək əsəndə baxarsan. Özünüz düzəltmişsiniz bunları? Hə. Vay, maşallah. Məli başda ustası ki. Xəlil. Hə. Bakıya köçmək söhbəti düzdür. Dünənləri gördüm, bizimkilər utdular. Xoş gördüm. Sağ ol. Salam Xəlil. Salam. Cəfərzadə Xəlil. Cəfərzadə kimdir? Yaz Kaçıqar Xəlil. Hə, Kaçıqar Xəlil. Subaylar üçün olsun.
olun, Allah bütün analara, atalara övlad toyu kısmet eylesin. Şirin laylanla söz tutup dilim, laylalı diline kurbanam ana. İlk defa elimden yapışıp elin, o beyaz eline kurbanam ana. Başımın tadısan deyim demeyim, unutsam hakkını itsin emeğim. Şad günde şadlığım, darda kömeğim. Geceler ulduzum, ayımsan ana. Gündüzler güneşten payımsan ana. Sağ olun, var olun, sağ olun. Oh,
havada da qonağı mı bırakanlar? Harada kaldı ya bu Bəhmən? Cəhənnəmdə. Keçəri soyuq olar. Sən onun üçün narahat olma. Ona heç nə olmaz. Birinci dəfə deyil ki, ova gedir. Bəs axıq. Özgeler mehrem olur. Özgeler mehrem olur. Nefsine öz aşık. Gör nə qəşəng qızımız var. Qəşəng. Dədə, ay dədə, quzunun adını nə qoyaq? Mənim quzum deyir. Yox, mənim quzumdur. Qəşəng quzudur. Deyirəm elə bunun adı qalsın, quzu. Qalsın da, hə. Dayan. Mə. Görün sizə nə gətirmişəm. Götür bir dənə. Sağ ol. Sən də? Sağ ol. Ballarımızdan görək. Ben kuzumun payı. Kuzu hele balacadı, koy üstünü içsin. Sen eriştöğe göre, toyda hiç ne yememişim. İç, biraz da iç. O yazık kuzunu az incidin. Daha geçti, hazırla şun yatmağa. Eşitmedi uzak toz ne dedi? Gelin yatmağa, tez olun. İsti isti ye, koy canın kızsın. Bəhmən de gelseydi yemeğini verip yerin salardım. Sonra uşaqları götürüp yederdim anam gele. Özünüz niye yemirsiniz? Biz yemişik. Elə bildim toydan gec geleceksin. Halil, deyəsən Bəhmən deyə. Bibib. Axşamınız xeyir, doktor. Nə balam, harada qalmışsınız? Bayaqdan siqnal verirəm, heç hay verən də yoxdur. Profesör bizdə qalacaq. Otağınız onsuzdur, darıs qaldı. Gəldik, xəbər eləyək ki, nigaran qalmayasınız. Adamın ürəyi geniş olsun, doktor. Bu da sənin of payın. Payın artıq olsun, doktor. Biz o əti yemirik. Vallah bu əmi oğlu çox yuxarıdan gedir. Sabah görüşərik Xəlil. Tezdən xəstəxanaya gələrsən.